Allah haqqı hə deyən erməni sakinlə bağlı şok fakt. Qarabağı tərk edərkən Allaha and içərək azərbaycanlılarla yaşamaq istədiyini, ermənilərin xalq olmadığını bildirən Xankəndinin erməni sakini ilə bağlı şok fakt üzə çıxıb. Buta TV yeni presaza istinadən xəbər verir ki, o 1-ci Qarabağ müharibəsi zamanı Azərbaycana qarşı döyüşənlərdən biri olub. Həmçinin o ölkəsinə qayıdan kimi türklər uşağıma silah tutmuşdular. Ona görə də bu sözləri ermənilər xalq deyil demişəm deyə açıqlama verib. Arayı Kartunyan həbs edildi. Bakıya gətirilir. Qarabağın qondarma rejiminin rəhbəri Arayı Kartunyan həbs edilib. Aspost Info bildirir ki, DTX tərəfindən saxlanılan separatçı hazırda Xankəndindən Bakıya gətirilir. Vətən müharibəsi zamanı Gəncənin dinc əhalisinin raket zərbələri ilə atəşə tutulması və mülki əhalinin qətlə yetirilməsi ilə bağlı David Babayan, Arayı Kartunyan, Cəlal Arutunyan beynəlxalq axtarışa verilib. Qarabağdakı separatçıların keçmiş prezidentləri Arkadi Qukasyan və Bako Sakyan, Daşnaksutun partiyasının Qarabağ təmsilçisi və separatçı rejimin keçmiş parlament sədri David İşxanyan törətdikləri cinayət əməllərinə görə barələrində aparılan cinayət işləri üzrə Azərbaycan Respublikası Dövlət Təhlükəsizlik Xidməti tərəfindən Bakıya gətirilib. Azərbaycan iki məsələni birdən həll edib. Onlardan biri daxilidir. Bu illər ərzində onlar Qarabağ separatçılarını həmişə öz daxili siyasi meydanlarında terrorçu elan edib. Gec-tez həbs edib Bakıya gətirəcəklərini deyirdilər. Bununla öz sözlərinin ağası olduğunu təsdiqlədilər. Musavat.com Kalibra saytına istinadən xəbər verir ki, bunu erməni politolog Argişli Kivriyan Ermənistan mətbuatına müsahibəsində söyləyib. Kivriyan, hərbi cinayətkarlar Qaramyan, Munasakanyan, Babayan və Vardanyanın Azərbaycan hüquq mühafizə orqanları tərəfindən saxlanmasını bu cür dəyərləndirib. İkinci məsələ erməni segmentinə yönəldilib. Mən baş verən hər şeyi təbliğat gücü ilə təsvir edərdim, deyə Kivriyan bildirib. Ermənistan bir neçə müdafiə nazirinin tərk edib getdiyi ölkədir. Onlardan biri Moskvada, digər isə ABŞ-dadır. Bəlkə onlar Moskvaya və ya Vaşinqtona bildikləri bütün məlumatları vermək şərti ilə təslim edilməyiblər. Onsuz da dünyada istənilən məlumat sındırıla və satıla bilər. Beləliklə, Azərbaycanın həm Moskvadan, həm də Vaşinqtondan informasiya almasına heç nə mane olmur, deyə erməni politoloq qeyd edib. Bizim ətrafımızda xeyir və şər arasında qarşıdurma gedir. Azərbaycan, Rusiyanın Ukraynadakı müharibəsinə fəal dəstək verən Rusiyalı milyarder Ruben Vardanyanı, eləcə də qondarma qurumla əlaqələri inkişaf etdirən Xarici İşlər Naziri David Babayanı həbs edib. Yeni presas xəbər verir ki, bunu Gürcüstanın keçmiş prezidenti Mikhail Saakashvili Facebook hesabında qeyd edib. Saakashvili bildirib ki, onların həbsi ilə Abxaziya Respublikası və Cənubi Asetiya Respublikası tərəfdaşlarını itirib. Bugün yuxarıda adı çəkilən Gürcüstanın işğal olunmuş əraziləri öz tərəfdaşlarını itirib. Axı Arsaq adlanan ərazi ləğv edilib. Bizim üçün unikal imkanlar yaranıb. Onları əldən versək, gələcək nəsillər bizi bağışlamayacaq. Bu missiya Gürcüstanın ərazi bütövlüyünü sülh yolu ilə bərpa etmək və Avropanın bir hissəsi olmaqla bağlıdır. Rus sülh məramları Qarabağı tərk edəcək. Azərbaycanın ABŞ, Fransa və bəzi qərb ölkələri ilə münasibətləri gərginləşə bilər. Qeyd edək ki, Azərbaycan ordusunun Qarabağda antiterror əməliyyatları nəticə etibarilə həmin ərazi üzərində bütöv suverenliyi və yurisdiksiyasını bərpa etməsi qərbdə xüsusilə ABŞ və Fransada müəyyən dairələri narahat edib. Onlar Azərbaycanın son addımını bölgədə yaşayan ermənilərə qarşı etnik təmizləmə kimi qiymətləndirirlər. Artıq Fransa Milli Assambleyasında Fransa-Azərbaycan dostluq qrupu fəaliyyətini dayandırıb. Eyni zamanda ABŞ Kongresində 90-a yaxın senator Dövlət Departamentinə Azərbaycana qarşı sanksiyaların tətbiq olunması üçün müraciət edib. Həmçinin Kanadada Azərbaycana qarşı sanksiyalar paketini nəzərdən keçirmək niyyətindədir. Bəzi ekspertlər hesab edirlər ki, ABŞ və Fransa qərəzli addımlar atacağı təqdirdə bu, hər iki ölkənin Azərbaycanla münasibətlərində ciddi problemlər yaradacaq. Məsələ ilə bağlı politoloq Tofiq Zülfüqarov Cəbhə İnfoya açıqlamasında qeyd edib ki, hər iki ölkənin qanunvericilik orqanlarında erməni lobbisinin təsiri güclüdür. İlkin olaraq qeyd edim ki, ABŞ, Fransa və bəzi qərb ölkələrinin qanunvericilik orqanlarının bir sıra nümayəndələri birbaşa erməni seçicilərindən asılıdırlar. Bu baxımdan həmin millət vəkilləri öz siyasi maraqlarını təmin etmək üçün erməni lobbi təşkilatları ilə təmaslar qururlar. Habelə onlara lobbi tərəfindən xüsusi imtiyazlar, hədiyyələr və vəsaitlər verilir.
Qərbdə siyasi sistem məhz bu cürdür. ABŞ kongresmenləri və Fransanın millət vəkilləri onsuz da öz istədiklərini həyata keçirirlər. Tofiq Zülfiqarov hesab edir ki, onların ölkəmizə qarşı addımları heç bir nəticə verməyəcək. Çünki 90-cı illərdən bu yana ABŞ kongresində Azərbaycana qarşı 907-ci düzəliş aktı və digər sanksiya tipli aktlar qüvvədə saxlanılır. 30 il ərzində Azərbaycanın torpaqları Ermənistanın işğalı altında qala-qala bu aktı qüvvədə saxlayırdılar. Ona görə də ölkəmiz öz ərazisində hansı addımlar atsa belə, ABŞ kongresində bir çoxları öz qərəzli münasibətlərindən əl çəkməyəcək. Onların məqsədi regionda xeyrini güdmək və istəklərinə nail olmaqdır. Tofiq Zülfiqarov bəzi ekspertlərin Rusiyanın Qarabağ siyasəti ilə bağlı səsləndirdiyi fikirlərlə razılaşmayıb. Azərbaycan ictimaiyyətində belə baxışlar formalaşıb ki, güya Rusiya Azərbaycanın Qarabağda son addımlarını dəstəkləyib, güya bölgədə siyasi vəziyyət Moskva ilə bərabər tənzimlənib. Əslində belə deyil. Reallığa baxanda görərik ki, Qarabağda vəziyyətin dəyişməsi Moskvanın ürəyincə deyildi. Çünki son hadisələr nəticəsində Rus sülh məramları bölgəni tərk edəcəklər. Bu həmçinin Ermənistanın Gümrü şəhərində Rus hərbi bazasının ləğv olmasına da şərait yarada bilər. Əslinə baxanda Qarabağda yeni siyasi proseslər Qərbin xeyrinə olacaq. Ona görə ki, Cənubi Qafqaz üzərində nəzarət Qərbə Mərkəzi Asiyada öz siyasi və iqtisadi təsirinin artmasına imkan yaradacaq. Ancaq Azərbaycan və Türkiyənin ciddi dəstəyi olmasa, nə ABŞ, nə də Avropa ölkələri Mərkəzi Asiyada fəaliyyət göstərə biləcəklər. ABŞ və Fransanın Azərbaycanla diplomatik münasibətlərində gərginləşmə hallarının yaşanacağına gəlincə, sabiq nazir bunun qeyri-mümkün olduğunu bildirib. ABŞ və Fransada Azərbaycana qarşı səs-küylü bəyanatlar səsləndirilə bilər. Amma reallıqda bütün bunlar siyasi şounun bir hissəsi olacaq. Hesab edirəm ki, Azərbaycan və Türkiyə Qərbin geostrategiyasında önəmli ölkələr hesab olunurlar. Qərbin Mərkəzi Asiyada öz təsir imkanlarını artırmaq və bu regionda Çinə qarşı mübarizə aparmaq üçün Azərbaycana və Türkiyəyə ehtiyacı var. Vardanyana biz yardım edə bilmərik, Paşinyan da istəmir. Ruben Vardanyan vaxtı ilə Rusiya vətəndaşlığından imtina edən uğurlu iş adamı, xeyriyyəçi, dollar milyarder olub. Axaraz xəbər verir ki, bu sözləri Rusiyanın birinci kanalının şərhçisi Dmitri Kiselyov həftənin xəbərləri verilişində Ruben Vardanyanın saxlanmasını şərh edərkən deyib. Jurnalist qeyd edib ki, rəsmi İrəvan indi onun azadlığa buraxılmasına yardım üçün Rusiyaya üst tutur. Lakin Ruben Vardanyan artıq Rusiya vətəndaşı olmadığı üçün bizim burada kömək etmək imkanlarımız məhduddur. Amma saxlanılan şəxsə kömək etmək pis olmazdı, çünki Bakı şəhəri Səbail məhkəməsinin qərarı ilə Ruben Vardanyan barəsində 4 ay müddətinə həbs qət imkan tədbiri seçilib və onu terrorizmin maliyyələşdirilməsi maddəsi ilə 14 ilə də həbs cəzası gözləyir. Kiselyovun sözlərinə görə Ermənistanın baş naziri Nikol Paşinyan Ruben Vardanyana kömək etməyə tələsmir, çünki Vardanyan onun üçün ən güclü siyasi rəqibdir. Amerikalılara da Vardanyanın azad olması lazım deyil və reallıq belədir ki, Ruben Vardanyanın həyatı və bütün ümidləri indi yalnız bir şəxslə, Azərbaycan Prezidenti İlham Əliyevlə bağlıdır. Məhbuzu əfv etmək yalnız onun səlahiyyətindədir. Əliyev artıq Qarabağ oyununda qalib gəlib və Vardanyan ona heç bir təhlükə yaratmır. Güclü mövqeydən belə təsirli jest nəciblik və tolerantlıq rəmzi kimi hətta Azərbaycan xalqının dəstəyini də ala bilərdi. Ancaq burada tövsiyə etmək çətindir. Vardanyanı məhkəmə gözləyir.